Salam əziz abituriyentlər, videoya hoş gəlmişsiniz. Bugün çevrədən buraxılışa düşə biləcək 5 tip suala baxacağıq. İndi bu suallarda istifadə etdiyimiz qaydalar çox vacib qaydalardır. Bunları yaxşıca öyrənib mənimsəsək, bundan sonra bizə buraxılışa düşə biləcək çevrə suallarını rahatça yaza bilərik. Başlayaq birinci sualımızla. Bundan əvvəl videonu bəyənməyi və şərh yazmağı unutmayın. Videonu da paylaşsanız lap əla olar. Başlayaq birinci suala. Çevrənin mərkəzi O nöqtəsi diametri AB, B bucağı 62 dərəcə olarsa ACO-nu tapın. Deməli, A, S, O. Bizdən bu bucağı soruşur. A, S, O-nu soruşur. Və bizə deyir ki, B 62 dərəcə. Burada nələrdən istifadə edə bilər? İlk öncə bunu bilməliyik ki, biz. Buradakı bu, daxilə çəkilmiş bucaq nəyə söykənib? Diametrə söykənib. Çünki bizə deyirdik ki, A, B diametrdir. Diametrə söykənibsə, nisbi dərəcə olacaq bu? 90 dərəcə olacaq. Bu vacib qaydalardandır. Əgər daxilə çəkilmiş bucaq diametrə söykənibsə, 90 dərəcədir. Sonra deyəcəyik, bura 62 isə burada bir şeydən daha istifadə edəcək. Baxın, bu nədir burada? Radius. Bu nədir burada? Bu da radius. Onda bura 62 dərəcə, bura nə qədərdir? Burada 62 dərəcə. Burada ümumi 90 idi. 90-dan çıxsam 62-ni alacağım 28 dərəcə. Demək ki, burada 28 dərəcəymiş. Belə bir sual. Keçək ikinci sualı. Sualı bizə deyilir ki, AD toxunandır. SB diametrdir və ABC 50 dərəcədir. Demək ki, ABC, bura deyil, 50 dərəcə olarsa, DAB-ni tapın. Bu bucağı deyir, tapın. Şimdi fikir verək burada, biz yenə nə edə bilərik? Buradan buranı mən birləşdirsəm. Yenə nə əmələ gəldi? Diametrə söykənən bucaq. Bura olacaq ona 90 dərəcə. Bura 90 dərəcə olsa, 90-50, üçcağın daxili bucaqların cəmi 180 olmalıdır. Buranı tapdım neçə? Tapdım 40. Bura 40 qısa daxilə çəkilmiş bucaq. Söykənliyi qoysun yarısına bərabər. Onda bura 80. Yenə eyni ilə. Toxunanla vətərin əmələ gətirdiyi bucaq nə olur? Söykənliyi qoysun yarısına bərabər. Bax, bu qayda həm daxilə çəkilmiş bucaq üçün keçərlidir, həm də bu bucaq üçün keçərlidir. Onda tapdıq ki, alfa 40 dərəcəymiş. Üçüncü suala baxaq. Üçüncü sualda bize deyir ki, PT çevreye toxunandır, PT BT'ye beraberdir. Bu tarafları göstermiş ki, beraberliğin TAB 70 derecedir ve bizden BTA'nı soruşur. Gelin başlayalım. Birinci ben burada görürüm ki, bu 70 derece nedir? Daxilə çekilmiş bucaq. Burada 70 ise, daxilə çekilmiş bucaq nedir? Söykendi koysun yarısına beraber. Burada 70 ise, burada 140. Bunu bildik. Sonra burada yine bir daxilə çekilmiş bucaq var. Buna bir alfa desem, bu koysun olacak? 2 alfa olacak. Və burada nə var? Toxunanla vətərin əmələ gətirdiyi bucaq. Bu da eyni qayda. Daxilə çəkilmiş bucağın yarısına bərabərdir. Daha doğrusu, qövsün yarısına bərabərdir. Daxilə çəkilmiş bucaq kimi. Eyni, deməli, qövsə söykənirdir. Bura 2 alfadırsa, bu da olacaq alfa. Sonra nəyə fikir verirəm? Bura alfadırsa, burada nə olacaq? Alfa. Niyə alfa olacaq? Çünki bunlar bərabər yanlış bucaqlar. Və bunlar da nədir? Oturacaq bir çift bucaqlardır. Bərabər olmalıdır. Bunu tapandan sonra qaldı bir qaydamız. O da nədir? Bu qövsdən 140. Çıxıram bu qövsü, 2 alfanı, bölürəm 2-yə, alıram bu bucaq. Bu da hazır qaydadır. Bu qaydanı öyrənim. Böyle 2-yə alacaq, 70 çıxırsın, alfa bərabərdir alfa. Alfa bərabərdir 35 dərəcə. Buranı tapdım 35 dərəcə. Və bizdən nəyi soruşur? Burada bizdən x-i soruşur. Burada nə olacaq? Burada olacaq 35 dərəcə. 35-70, x-ə tapmaq üçün deyinirəm, x bərabərdir, 180 çıxılsın, 35 və 70-in cəmi, bu da edir 105. Alıram neçə dərəcə? 75 dərəcə. Burada oldu 75 dərəcə. Bir deyirəm, 160. Keçək, dördüncü suala. Dördüncü suala bizə deyilir ki, oturacağı 24 cm və yan tərəfi 15 cm olan bərabər yanı üçcağın daxilə çəkilmiş çevrənin radiusunu tapın. Əvvəlcə bu üçbucağı çəkək, oturacağı 24 cm və yan tərəfi 15-dir. Elə bir üçbucağı çəkək. Oturacağı olsun 24, yan tərəfi olsun 15. Əvvəl bunu yazaq. Sonra bizə nəyi soruşur? Daxilə çəkilmiş çevrənin radiusu. Düsturumuz nədir? 2S bölü E. Peki, mən burada nəyi bilməliyəm? Sahəni bilməliyəm və perimetri bilməliyəm. Perimetri məlum məsələdir. 30, 24, 54. 2 vur olsun. Mənim problem haradadır? Sahəni tapmaqdadır. Sahəni necə tapırıq? Burada bir hündürlüyə indirirəm.
Mən bilirəm ki, bərabər yanlış uçaqda hündürlüyü həm də nədir? Mediandı, həm də təmbirəndir. Üçü bir arada. 24 səbəl oldu 12. Fövbər teoremiyle buranı tapa bilərəm. Deməli, 15'in kvadratı çıxılsın 12'nin kvadratı. Həm də belə baxa bilərsə, bu 3 vur 4'dür. Bu isə 3 vur 5'dir. Bu da olacaq 3 vur 3, yəni 9. Necə əmələ gəldi bu? 3, 4, 5. Yəni bunlar hazır ədədlərdir. Fövbər teoremiyle çıxan. Ya da fövbər teoremiyle tapa bilərsin. 15'in kvadratı çıxılsın 12'nin kvadratı bərabərdir. X'in kvadratına. Bu da olacaq 15 çıx 12, 3 vurulsun 27. Bərabərdir X kvadrat. Bundan nə çıxır? 9 çıxır. X tapdıq 9, saha necə olacaq? Və hündürlük S bərabərdir 2-də 1 AH. 2-də 1 vurulsun. Deməli A'mız 24-dür. H'mız da nədir? 9-dur. Qısa gəldə 12, 9 dəfə 12. 90, 18, 108. Yazıram bunu 108. Sonra bunlar qısa gedir. Alıram 2, alındı 4. Cavabımız 4. Gələk son sualımıza. O mərkəzi çevrədə AB toxunan OC radiusdur. AC bərabər 3, OC bərabər 4,5 olarsa AB toxunanı tapın. Deməli burada AB toxunandır. Bunu bilmirik. Bunu bizdən soruşur. Bir X yazdım bunu. Sonra OC'nin 4,5 verib. Bir də bizə verib AC'nin 3 verib. Bizim hazır bir düsturumuz var. Neydi o? Toxunanın kvadratı. Ya ora bir AB deyir. AB kimi qalsın. Toxunanın kvadratı bərabərdir nəyə? Çöldə qalan hissəni çevrədən kənarda qalan hissəni, yəni kəsənin kənarda qalan hissəsi AC vurulsun nəyə? Ümumi kəsənə. Ümumi kəsən də burada qurtarmır. Ardını da gətirməliyəm. Burada. Daha doğrusu burada da qurtarmır, amma təbii ki biz çevrəni hüdudlaşdırırıq. Burada olacaq 4,5. İndi buradan iş görəcək. Bura bir nə deyək? Bura bir D desək. Deməli AC vurulsun AD-yə. Heç bunu yazmayın. AC vur AD-yə. Kənarda qalan hissəni vururam ümumiyə. İndi bu düsturdan başlayaq bu həmin misalı tətbiq eləyək, burada yazaq. Toxunanımız x-dir, yazıram x-in kvadratı bərabərdir. AC-miz nədir? 3-dür. Ümumi uzunluq nədir? Bura oldu 9, orada 3, 12. Bura olsun 12. Aldım 36. X-imiz nə oldu? 6 aldıq. Toxunanın da qiyməti tapdıq. Bu da belə. Videonun sonuna gəldik. Şərhlərdə hansı mövzunun gəlməni istəyirsinizsə yazın zəhmət olmasa. Həmin mövzudan da 5 dənə bu buraxılış tipli suallardan paylaşaq. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyənməyi əvvəldə dediyim kimi unutmayın. Şərh də yazın vaxtınız varsa paylaşa da bilərsiniz. Sağ olun, sağlıqla qalın.